Rusiyanın Ermənistana ittifak dövlətinə qoşulması və ölkənin öz ərazisindən Azərbaycana dəhliz verməsi üçün təzyiqlər etməsi barədə yayılan məlumatlar feykdir. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bugün keçirilən həftəlik briefingdə belə deyib. Əgər onlar belə bir açıqlama verirlərsə və konkret ölkəyə qarşı iddialar səsləndirirlərsə, faktlar təqdim etməlidirlər deyə Zaxarova Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryanın yerli mediaya verdiği açıqlamasına cavabında bildirib. Laçın Xankəndi yolundakı vəziyyətə də toxunan diplomat ermənilərin Rusiya sülh məramlılarının fəaliyyətinə ünvanladığı tənqidləri də yersiz adlandırıb. Rusiya, Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması üçün üçtərəfli razılaşmaların bütün spektrlərini işə salıb. Üçtərəfli bəyanatlar İravanla Bakı arasında münasibətlərin nizamlanması prosesinin irəliləyişi üçün etibarlı zəmindir. Həm Ermənistan, həm Azərbaycanla müttəfiqlik öhdəliklərimizi nəzərə alırıq. Bu səbəbdən də vasitəçi olaraq bu funksiyanı səmərəli şəkildə yerinə yetirməyə imkan verən mövqe tuturuq. Çox ümid edirəm ki, Ermənistan bundan xəbərdardır. Я очень надеюсь, что в Армении об этом знают.